İndi təqdim edəcəyimiz reportaj sizi keçmişə aparacaq. Haqqında söhbət açacağımız su dəyirmanı bir vaxtlar bölgələrimizdəki kəndlərdə demək olar ki, tez-tez rast gəlinirdi. İndi isə onların sayı barmaqla sayılacaq qədərdir. Əməkdaşlarımız Goranboy rayonunun Şadlı kəndində hələ də işləyən köhnə dəyirmanla olub ətraflı sujetdə. Mən uşaqlıq vaxtında özümü qananla təhnəmizdə bu dəyirmanın ununun çörəyini görmüşəm. Çünki bu çox xeyirlidir. Anam gel balatı ilə yoğurur, təndirimiz var qapıda, çırpı ilə qalıyıb çörə pişirirlər. Söhbət su dəyirmanından gedir. O dəyirman ki, vaxtı ilə Goranboy rayonunun hər kəndində bir neçəsi fəaliyyət göstərirdi. Goranboy rayonunun Şadlı kəndində kürəkçay üzərində yerləşən bu dəyirmanın 200-dən artıq yaşı var. Qoca dəyirman uzun illəri ötürərək müasir dövrümüzə dək gəlib çıxa bilib. Qapısından içəri daxil olar olmaz isə özünü lap keçmişə səyahət edilmiş kimi hiss edirsən. Damın dirəyindən tutmuş pəncərədəki lampa qırığına kimi hər şey keçmiş dövrü xatırladır. Nənələrin buğda unundan bişirdiyi çörəyin ətrinə isə söz ola bilməz. Keçmişdə nənəmin dədəsi Şadlı İskəndərin dərmanı olub. Yəni el arasında camaat belə tanıyır. Burada yəni o kimi bir iki dərmanı olubdu. Qalanı olub. Kətə 6 dərmanı olub. Sonra Sovet hökuməti qurulanda əllərindən alıb kolxozun balansına qatıb bir neçə adam işlədir. Yəni kolxoz işçisi kimi bir neçə adamlar işlədir. Kənddən mən bilən 4-5 adam bunu işlədirdi. İndi isə babadan qalma bu mirasa nəvələr sahib çıxıb. Müsahibim deyir ki, saz vəziyyətdə olanda dəyirmanı işlətməyə bircə nəfəs bəs edir. Lakin hər hansı bir hissəsi xarab olanda onu düzəltməyə 4-5 nəfər lazımdır ki, daşları qaldıra, təmir aparla. Onun indi heç ustası belə yoxdur. Tağı özü isə ata-babasından dəyirmanın sirrini öyrənib. Su dəyirmanının bütün detalları təbiətdən alınır. Buğdanı üyüdən daşlar isə dağlarda ən sərt qayalardan kəsilir. Bir ədədinin ağırlığı 300-350 kilodan başlayır. Hətta 1 tona dəyə olur. Digər detallara gəlincə isə... Su dəyirmanının bu hissəsi çaxçaq adlanır. O, qarağac ağacından hazırlanır. Möhkəm və davamlı ağac olduğundan o, yilməyə davamlı olur. Bu sap vasitəsi ilə isə buğdanın az və ya çox tökülməsi nizamlanır. Bax, bu mexanizm isə çay daşını qaldırır və sağlayır ki, bu isə onun iri və xırda olmasına təsir edir. Dəyirmançı deyir, un nə qədər iri üyünərsə, içindəki kəpəkləri iri olarsa, bir o qədər çörəyə yaxşı çıxar. Günümüzdəki elektriklə işləyən dəyirmanlar var, lakin su dəyirmanının onlardan üstünlüyü alternativ enerji olan su ilə işləməsidir. Suyun çarxı fırlatması ilə daşlar hərəkətə keçir. Alınan məhsul isə keyfiyyətinə görə də digərindən üstündür. Un görsən buz kimidir, bu tozdan ibarətdir. Bu un yanında keyfiyyətdən düşür. Bir keyfiyyəti bunlar. Sərin saxlayır. Sərin saxlayır. O altdaş suyun içindədir. Həm su pərfırlıyır. Həm altdaşı daimi yuyur, altından soyutma gedir. Burada soyma var. 50 kiloluq bir kisə buğda saat yarıma üyünür. Buğdanın 1 kiloqramı 60-70 qəpiyə arası dəyişir. 50 kiloqram buğdadan elə 50 kiloqram un almaq olur. Bir kisə buğdanın üyünməsinə 5 manat əl haqqı alınır. Buğda unu şəkərli diabet və bir sıra xəstəlikləri olan insanlara faydalıdır.